Bismillahirrahmanirrahim. Dəyərli dinləyicilər, Quran-ı Kərimdə bir surə var, Hicr surəsi deyirlər buna. Və həmin surədə ki bir ayə var, Hicr ayəsi var. Səmud qovmu haqqında olan ayədir. O surənin başlanğıcı da həmin o addan götürülüb. Hicr surəsi deyirlər. Hicr ümumi şəkildə yaşayış yerinə deyirlər. Hicr lüğətdə isə ananın qucağına deyilir. Kəbədə Hicr İsmail deyilən bir yer var. Hicr İsmail ona görə deyirlər ki, ora ki İsmail peyğəmbər anası Hacərin qəbri birdir orada. Bir növ İsmail əleyhissalam anası Hacərin qucağında yerləşir. Ona görə ona deyirlər Hicri İsmail.